Bugün iyulun 1-i sizə kəndində Bakılılar gününü qeyd edirik. Mənim Abşeron süfrəsi Ədəbi Bədii Məclis silsiləsindəndir bu Bakılılar günü. İnsanların vəhdət halına daşıması, bir yerdə olması, Abşeron kəndlərinin böyükləri, ziyalısı, ağsaqqalları bir araya gəlib bizim gənclərimizə gözəl kəlamlarla əxz etsinlər. Gələn il digər kənddə olacaq, öbür il digər kənddə olacaq. Yəni hər il bir kənddə keçiririk ki, insanlar bir yerə vəhdət halına gəlsinlər. Vaqif küçəsinin aşağısı Çekovski binalar deyildiyi biz. Orada Nazirlər Kabineti, ziyalılar, yəni müxtəlif yaşlılar birliyində o vaxt hətta binası var idi orada. Yəni tamam müasir düşüncəli insanlar ki, bunlar başqa bir dünyaydılar. Vaqif küçəsinin bu tərəfinə keçirdim Vexni, Nagorni, Sovetski. Bütün artıq düşüncə sistemi tamam başqa bir şeydir. Yəni iki dənə ayrı-ayrı şəhər idi. Və uzun müddət mən hiss edirdim ki, o ənənəni, o adətləri qoruyub saxlamağa həmişə həvəs var. Bakı kəndlərini, Bakı adətlərini birimizi tanımağa, Bakı kəndlərini yaxın da olsalar, biraz uzaq düşmüşük indiki zamanda. Birimizi tanıyaq, görək, ağsaqqallardan öyrənəcək çox şeylərimiz var, çox adətlərimiz var. Ola biz də dərindən öyrənək. Bütün Azərbaycan Bakıda birləşir. Fikir versəz mən indi ad-bad sizə demək istəmirəm, yaxşı bilirsiniz bunları. Azərbaycanın hər hansı bir rayonunda tanınmış, müqəddəs insanlar verib, onun vaxtıkən qədimdə ilə Ərhan da, hamısı Bakı və Bakı kəndlərini özlərinə vətən seçib, yurt seçib, gəliblər, qovuşurlar. Məsələn, mən bir misal deyim sizin üçün. Bizim klasik ədəbiyyatın karafey şairi Seyid Əzim Şirvani, onun oğlu ədəbiyyatı bilənlər yaxşı bilirlər, Cəfər adında oğlu olub, amma Buzovnada yaşayır və Buzovnada evi olub, ailəsi olub. Hətta vəsiyyət edib ki, mən öldüm Şamaxıya aparmayın məni, hələ Buzovna kəndində dəfn edirik. Sual ediblər, onun vəsiyyətnaməsi var. Ne üçün sən öz kəndimi vəsiyyət edə bilsən? Deyim, mən bu kənddə mənə elə hörmət olur, elə qonaqpərvər insandırlar var ki, mən istəyirəm qəbrim durur. Ana tək almış onu boynuna şövqü ilə Xəzər. Dalğalardan güc alan bir mətin əsgərdi Bakı. Neçə cömərd qanı ilə su barınmış bu şəhər. Enməyib düşmənə bir hər dəfə bir zəffərdi Bakı. Bu bizim bir birliyimizdir. Ənənəvi Bakılıların birliyidir. Və çox gözəl tədbirdir ki, hər bir Bakının 39 deyirdik əvvəl, indi 42 kəndi bir yerdə cəm olublar və bunu bir yerdə qeyd edirlər. İndi Xəyalı Günəş xanımı da və bu tədbiri təşkil edənlərə də hamına təşəkkür edirik ki, bu Bakılılar üçün bir bağlıca bu bayram quşəsini ki, cəm eləyiblə bu zirə kəndində hamına inşallah təşəkkür edirəm. Çox gözəl və çox, necə deyərlər, ali dərəcədə. Allah, necə deyərlər, bayramımızı mübarək eləsin. Sana varam, otsamışam. Sana varam, otsamışam. İstəkanam, qəhsanışam. İstəkanam.